Bu videoda faktoriyalın permütasiya ve birleşmeleri təsirinə diqqət yetirsəniz, bu video sizin için çok maraqlı olacak. Gəlin əvvəlcə faktoriyalı biraz tekrarlayaq. N faktoriyal bərabərdir. N vur, N çıx 1. Vur, N çıx 2. Vur. Bu ardıcılıq 1'ə qədər davam edir. 1'ə əldə edənə qədər N-i azaltmalıyıq. Daha sonra onların hamısını bir-birinə vurmalıyıq. Bu nümunəyə nəzər salaq. Məsələn, 3 faktoriyal. 3 faktoriyal bərabərdir. 3 vur 2 vur 1. Digər bir nümunə, 2 faktoriyal. 2 faktoriyal bərabərdir. 2 vur 1. 1 faktoriyal. Burada 1'ə qədər azaltma olmalıdır. Ancaq burada bizə verilən nümunə 1 olduğu üçün 1'ə vurmalıyıq. Və 0 faktoriyal necə? Maraqlıdır. 0 faktoriyal. 0 faktoriyalın 0'a bərabər olduğunu demək məntiqli ola bilər. 0 1'dən aşağıdır. Onu azaltmağa ehtiyac yoxdur. Bəlkə də cavab elə 0'dır. Ancaq burada görəcəyik ki, riyaziyyatçılar heç elə düşünmür. Faktoriyalın maraqlı olmasının səbəbi də məhz budur. Faktoriyal insanlar tərəfindən ixtira olunub. Onlar bunu maraqlı, faydalı bir ixtira hesab edirlər. Onlar buna tərif verə bilirlər. Riyaziyyatçıların fikrincə, 0 faktoriyala tərif vermək daha da maraqlıdır. 0 faktoriyalın cavabı, gəlin burada həyəcanı artıraq. Onların fikrincə, 0 faktoriyalın cavabı 1'dir. Bu mühakimənin məntiqli hesab etməməyiniz normaldır. Ancaq əgər permutasiya haqqında biraz məlumatınız varsa, bunun niyə faydalı olduğunu başa düşəcəksiniz. Burada faktoriyalın rolu çox böyükdür. Mənim faktoriyalı müşahidə etdiyim misallar daha çox permutasiyaya aid misallardır. Digər riyazi misallar da olub, amma daha çox permutasiya. Gəlin biraz təkrarlayaq. Əgər bizim N sayda əşyamız varsa, onları K sayda yerdə yerləşdirməyin üsullarını, yəni permutasiya N K-nı tapmaq üçün N faktoriyal bölünsün, N çıx K faktoriyalı hesablamalıyıq. Əgər N sayda əşyanı N sayda yerə yerləşdirsək, yəni permutasiya N K-nı hesablasaq, N faktoriyaldan istifadə etməliyik. Gəlin hesablayaq. Bu birinci yerdir. Bu ikinci yerdir. Bu isə üçüncü yerdir. Bu şəkildə N-ci yeri tapa bilərsiniz. Birinci yerdə hansı əşyanın olduğuna aid N sayda ehtimal mövcuddur. Bütün bu ehtimallar ikinci yerdəki əşya haqqında X vur N-1 sayda ehtimal yaradır. Çünki birinci əşya artıq yerləşdirilib. Daha sonra bu ikisini yerləşdirdiyiniz üçün üçüncü əşyanın yerini müəyyənləşdirmək üçün N çıx 2 sayda ehtimal var və s. və s. Burada yazdığımızla buradakı tamamilə eynidir. Bu, N faktoriyala bərabərdir. Birbaşa bu düsturu yazsaq, N faktoriyalın düsturunu yazsaq, N faktoriyal bölünsün, N çıx N faktoriyala bərabər olar. Bunun niyə maraqlı olduğunu gördünüz. Çünki bunu sadələşdirdikdə N faktoriyal böl 0 faktoriyal alınır. Bu düsturu tətbiq etmək üçün hətta buradakı K bərabərdir N misalında cavabın daha məntiqli olması üçün 0 faktoriyal bərabərdir 1 olmalıdır. Riyaziyyatçılar birliyi belə bir qərara gəlib ki, rəqəmlərin arxasından faktoriyal yazıb, faktoriyal adlandırdığımız bu termini fikrimizdə 1'ə qədər sayıb, daha sonra onları bir-birinə vurmaqla hesablaya bilərik. Ona riyazi bir tərif verə bilərik. Sadəcə deyə bilərik ki, 0 faktoriyal bərabərdir 1. Bu əslində çox faydalıdır.